Aralarında yüksək rütbəli hərbçilər, polkovnik leytenantlar olan 3000 şəhid məqaləsi Wikipediyadan tamamilə silinib. Bu barədə bloger və mətbuat şurasının idarə heyətinin üzvü Fərid Pərdəşunas sosial şəbəkədə yazıb. O bildirib ki, müharibə illərində könüllü qruplar tərəfindən yaradılan şəhid məqaləleri Azərbaycanlı Wikipediyaçılar tərəfindən tamamilə silinib. Onlar buna səbəb kimi şəhidlərin qeyri-ensiklopedik şəxslər olduğunu əsas gətiriblər. Qlobal Wikipedia fondundan heç bir istək və məhdudiyyət olmadan illərdə məqaləsi olan şəhidlər silinib. Bu birbaşa Azərbaycanın Wikipediyaçıların şəxsi təşəbbüsü əsasında olub. Aylardır buna zəmin hazırlanırdı. Təsəvvür edin, Azərbaycanda adına küçə olan, illərini vətənə xidmətlə keçirən 5 medal sahibi şəhid bu ölkə üçün qeyri-ensiklopedik adlandırılıb, Wikipediyadan silinib. Bloger qeyd edib ki, bu iş edənlərin adlarını bilir və Baş Prokurorluğa Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edəcək.